Ay hacının yasına gələnlər Hac qudrəti hamı tanıydı Ba ixlas Mümin Mütədəyyin Ba əxlaq Əxlaq mədər Məhbub ol qulub Və bir rozəxanə mütəbəhhir o namdar idi Ürəyində üç dənə bala dağı var idi Böyük iftixar bu idi Hər yerə gedəndə Deydilər ustada yol verin Ustada yer görsədin Zakirlik, məddahlıq bir tərəfə İki dənə balası gedib Şəhid dədəsidir Bir balasının da ruhu yaxirən qoşuldu onlara Əmma Hac Mehdi Ərz eləyəm Düzdü hacının qəlbi yaralı idi Əmma Cənazəsi yerdə qalmadı Cənazəyə bir hürməti olmadı Layom Kəyom Kəyom Əbə Əbdillah Əman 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 Salmış həsar Kufəlilər Ustad təqay qiyamət eləyibdi Salmış həsar Kufəlilər Bir oğul suzi Salmış həsar Kufəlilər Bir oğul suzi Ey vay bu söz ki cənnət ol əlani Titrədir nənəsi Zəhra bağışlasın məni Zəhra şəqayqi dağılıbdır vərəx vərəx Pərpər düşübdi bülbülü şeydan titrədi İmam Zəman ağa Nəsrani rəhm edibdik Ürəkləri burdan at qətli qaha mən qutardım Bozorqan, sərveran Çünki vəxt azdı mənim də bundan artıq cəsarət eləmərəm Vəxtim olmaz, vəxtim yetişməz Nə danışa bildim, nə oxuya bildim Nə birindən təkdim və təmdil eləyə bildim ki O da haçda oy da qanlışıdır Hamızdan üzü istəyəm, hamızın qədəmizi, gözüzü Bə xatirə Həzrəti Zəhra və Əhl-i Beyt ziyarət eləyəm Xətib-i Bozorcəvar, iftixarı Məhafıl və məcalislərimiz Hac Şeyx Rəhim-i Müəzzin Üstad təqayə qiyamət eləyibdi Nəsrani rəhm edibdik Müsəlman Başın cəsi Şimrin qəsabəti Şimrin qəsabəti Dili tahani titrədir Dört min yara dəyən sinədə Qatil əyləşib Cənab-ı Şeyx Zakirin Hac Şeyx Əlif Ağa Ustad Nadiri böyüklərimiz Dört min yara dəyən sinədə Qatil əyləşib Almış ələ Mühasin-i Moğlan titrədir Yanaram, yanaram Ucadan deyin Hüseyin